Azərbaycan televiziyası ASTV xəbəri təqdim edir. Studiyada Ruslan Əsənov, hər vaxtınız xeyir olsun. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılığı etdiyi nümayəndə heyətini qəbul etdi. Prezident İlham Əliyev sosial media hesablarında müstəqillik günü ilə bağlı paylaşım etdi. Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasından 104 il ötür. Məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamın icrasına başlanıldı. Teknofest Azərbaycan davam edir. Möhtəşəmliyi ilə seçilən tədbirin 3-cü günündən əməkdaşlarımız birbaşa bağlantılarda xəbər verəcəklər. İndi isə daha ətraflı Prezident İlham Əliyev bugün Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi bildirildi. Hulusi Akar'ın səfərinin hərbi sahədə əməkdaşlığımızın genişlənməsi işinə töhfə verəcəyinə əminlik ifadə olundu. Türkiyənin Milli Müdafiə Naziri 28 may müstəqillik günü münasibətilə Prezident İlham Əliyevə təbriklərini çatdırdı. Dövlətimizin başçısı təbriklərə görə minnətdarlığını bildirdi. Qeyd edildi ki, bu bayram günündə də bir yerdə olmağımız qardaşlıq rəmzidir. Söhbət zamanı Bakıda keçirilən Texnofest Azərbaycan festivalının önəminə toxunuldu və bu tədbir yüksək səviyyəli münasibətlərimizin bariz nümunəsi kimi qiymətləndirildi. Görüşdə digər sahələrdə olduğu kimi hərbi sahədə də əməkdaşlığımızın uğurla davam etdiyi qeyd olundu. Əlaqələrimizin perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. 28 may müstəqillik günüdür. Prezident İlham Əliyev sosial media hesablarında müstəqillik günü ilə bağlı paylaşım edib. Dövlət başçısının paylaşımında deyilir, müstəqilliyimiz əbədidir, dönməzdir, sarsılmazdır. Yaşasın güclü, müstəqil Azərbaycan. Prezident İlham Əliyevin sosial şəbəkə hesablarındakı digər paylaşımlarında isə bu sözlər əksini tapıb. Azərbaycan Xalq Cumhuriyyətinin qurucularının xatirəsini daim hörmətlə anırıq. Mən prezident kimi xalqıma, dövlətimizin hərbi, iqtisadi və siyasi gücünə arxalanıram, deyə paylaşımda qeyd olunub. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram hesabında 28 may müstəqillik günü ilə bağlı paylaşım edib. Paylaşımda deyilir, bütün Azərbaycan xalqını 28 may müstəqillik günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Hər bir Azərbaycan vətəndaşına möhkəm can sağlığı, sevinç, sevgi və saadət arzuluyuram. Qoy müstəqilliyimiz əbədi olsun, uca tanrı doğma Azərbaycanımızı qorusun. Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasından 104 il ötür. Mövcudluğu ilə daim qürur duyduğumuz Azərbaycan Xalq Cumhuriyyəti çətin və mürəkkəb tarixi mərhələdə yarandı. Xalq Cumhuriyyəti Türk İslam dünyasında ilk parlamentli respublika və ilk hüquqi dünyəvi dövlət nümunəsi oldu. Azərbaycan dili dövlət dili elan edildi. Demokratik Respublikanın üç rəngli bayrağı qəbul olundu. Azərbaycan parlamenti formalaşdı. Gərgin və mürəkkəb ictimai-siyasi şəraitdə cəmi 23 ay fəaliyyət göstərən müstəqil Azərbaycan Cumhuriyyəti qısa ömründə böyük nailiyyətlər əldə etdi. Şərqdə ilk dəfə və indi dünyanın inkişaf etmiş bir çox ölkələrindən əvvəl qadınlara seçmək, seçilmək hüququnu tanıdı. Azərbaycan Xalq Cumhuriyyəti elm, təhsil və digər sahələrdə böyük uğurlara imza atdı. Milli ordu, milli pul, milli bank, azad seçkilər, beynəlxalq əlaqələr və beynəlxalq ictimai tərəfindən Azərbaycan istiqlalının rəsmi şəkildə tanınması, iqtisadi islahatlar, Bakı Dövlət Universitetinin yaradılması Azərbaycan Xalq Cumhuriyyətinin adı ilə bağlıdır. Prezident İlham Əliyevin ötən gün imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamının icrasına başlanılıb. Sərəncam ümumilikdə 213 nəfərə şamil olunub. 167 şəxs azadlıqdan məhrum etmə növündə cəzanın çəkilməmiş hissəsindən bir şəxs ömürlük azadlıqdan məhrum etmə cəzasından azad edilib. 36 şəxsin azadlıqdan məhrum etmə növündə cəzanın çəkilməmiş hissəsi yarıya dək endirilib. 3 şəxs şərti məhkum etmədən azad olunub. Bundan başqa 6 şəxs azadlığın məhdudlaşdırılması növündə cəzadan azad edilib. Əfv olunan şəxslər arasında 3 nəfər jurnalist və bir bloger, 3 nəfər siyasi partiya üzvü var. Əfv sərəncamı 2018-ci il 10 iyul tarixində Gəncə şəhərində kütləvi ixtişaşlarda iştirak edən 20 nəfərə də şamil olunub.
28 may Azərbaycanın müstəqillik günü ölkəmizin hüdudlarından kənarda da qeyd edilir. Tbilisidə Azərbaycanın Gürcüstandakı səfirliyinin təşkil etdiyi təntənəli mərasimdə bu ölkənin Xarici İşlər Nazirliyinin rəsmiləri, hökumət, parlament üzvləri iştirak ediblər. Səfir Faiq Quliyev bildirib ki, Azərbaycanın müstəqillik gününün Tbilisidə qeyd olunması rəmsi məna daşıyır. Belə ki, 104 il bundan əvvəl Xalq Cümhuriyyətinin istiqlaliyyət bəyannaməsi məhz bu şəhərdə qəbul edilib. Çıxış edənlər ölkələrimiz arasında münasibətlərin tarixi dostluq, mehriban qonşuluq, strateji tərəfdaşlıq və qarşılıqlı dəstəyə əsaslandığını vurğulayıblar. Tədbirin rəsmi hissəsindən sonra konsert proqramı təqdim olunub. Bu gün çox tarixi gündür. Qonşu ölkə Azərbaycanın müstəqillik günüdür. Mən Azərbaycan xalqına həmişə əmnamanlıq və sülh arzu edirəm. Xalqlarımız əsrlərdir dostluq edirlər və ölkələrimiz arasında əlaqələr daha da inkişaf edir. Azərbaycanla Gürcüstanı birləşdirən çox ciddi strateji addımlar atılır və bildiyiniz kimi qanunvericilik orqanlar səviyyəsində də bu məsələlər geniş artıq öz həllini tapmaqdadır. Düşünürəm ki, bizim tərəfdaşlıq qarşılıqlı münasibətlərimiz həm də icmalar səviyyəsindədir, hökumətlər səviyyəsindədir. Bu da cənab Prezident İlham Əliyevin həyata keçirdiyi xarici siyasətin bariz bir nümunəsi kimi dəyərləndirilməlidir. Kişinyovda da müstəqillik günü və Moldova ilə diplomatik münasibətlərin qurulmasının 30 ili nəzər edilən rəsmi ziyafət təşkil olunub. Azərbaycanın Moldovadakı səfirliyinin təşəbbüsü ilə keçirilən tədbirdə hökumət rəsmiləri, ictimai siyasi xadimlər, diplomatlar, yerli media və soydaşlarımız iştirak ediblər. Səfir Qudsi Osmanov Azərbaycan Xalq Cümhuriyyətinin tarixindən bəhs edib. Diplomat deyib ki, Cümhuriyyət 23 ay fəaliyyət göstərsə də dövlətimizin tarixində dərin iz buraxıb. Ulu öndər Heydər Əliyevin müstəsna töhfələri ilə dövlətçilik ənənələrimiz daha da möhkəmləndirilib. Həmçinin qonaqların diqqətinə çatdırılıb ki, 44 günlük vətən müharibəsində əldə olunan şanlı zəfərimizdən sonra hazırda Qarabağda bərpa və quruculuq işləri aparılır. Moldova parlamentinin sədri İqor Grosu ölkələrimiz arasındakı diplomatik münasibətlərin qurulmasının 30 illiyinin uzun illər boyu davam edən dostluq və qardaşlıq münasibətlərimiz üçün mühüm tarixi hadisə olduğunu vurğulayıb. Azərbaycan Xalq Cümhuriyyətinin tarixində Gəncənin xüsusi yeri var. 1918-ci ildə may ayının 28-də Tiflis şəhərində müstəqilliyini elan edən Cümhuriyyətinin hökumətinin paytaxtı olaraq Gəncəyə köçür. Hökumətin tarixi qərarlarının bir qismi məhz Gəncədə qəbul edilib. Cümhuriyyətin 3 aylıq Gəncə dövrü haqqında birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı danışacaq. Buyur Xaliq, səni eşidirik. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Azərbaycan Demokratik Respublikasının ilk paytaxtı olan qədim Gəncə şəhərindən salamlayırıq və məhz bu ərazidə də dayanmağımız heç də təsadüfi deyil. Arxada gördüyünüz o bina Azərbaycan Demokratik Respublikası 1918-ci ildə elan olunduqdan sonra Tiflisdən Gəncə şəhərinə köçürülən hökumət binasının binasıdır ki, məhz bu binada Azərbaycan Demokratik Respublikasının hökuməti burada fəaliyyət göstərməklə gənc hökumətin ayaqda qalması üçün ictimai, siyasi, eləcə də hərbi mühüm qərarlar vermişdi. Ümumilikdə Azərbaycan Demokratik Respublikasının Gəncə dövrü ilə bizə canlı bağlantıda məlumatı tarixçi Azad Bayramov məlumat verəcək. Azad bəyəm, xoş gördük sizi, bayramınız mübarək olsun. Bayramınız mübarək olsun. Doğrudan da Gəncə dövrü xüsusilə zəngindir. Niyə? Ona görə ki, dövlətçilik üçün lazım olan bütün qərarlar, mən deyərdim, ən mühüm qərarlar məhz Gəncədə qəbul olundu. Mən xüsusilə qeyd eləmək istəyirəm, dövlətin əsas rəmzi olan bayraq haqqında qanun Gəncədə qəbul olundu. Onun vətəndaşlıq haqqında qanun Gəncədə qəbul olundu. Milli ordunun yaradılması o dövr üçün ən vacib məsələlərdən biridir. Çünki Bakı erməni bolşevik daşnaqlarının əlində idi. Xalqımıza qarşı qətliamlar, soyqırımlar törədildi. Və belə bir zamanda müvəqqəti olaraq Gəncə paytaxt elan olunsa da əsas məqsəd Bakını paytaxt kimi qəbul eləməkdir. Buna görə də ordunun yaradılması ən vacib məsələ. Xüsusilə təhsil haqqında, səhiyyə haqqında və bir çox mühüm qərarlar məhz Gəncədə verildi. Və ona görə də Gəncə dövlətçilik tariximiz üçün ən zəngin materiallarla doludur.
ve Gence aynı zamanda Gence'de Cumhuriyet kurucularının özlerinin, Cumhuriyet'in özünün yaranmasında, şerefli tarihin özünün mühkemlenmesinde ve aynı zamanda devletimizin özünün arazi bütünlüğünü temin edilmesi ve devletin özünün serhatlarını temin edilmesinde bak Gence'de mühim bağlamında Gence'de mühim kararlar kabul edildi. Ona göre de Gence dövrü hususuyla 200 ben onu hususi vurgulamak istiyorum ki 210'dan çok Gence'de ilk olarak kararlar iktisadi, siyasi, medeni, herbi, elmi vesaire sahada tesis sahasında muhtelif kararlar kabul edildi ki bu da devletçiliğimizin yaranması aynı zamanda devlet kuruculuğunun mühkemlendirilmesi için Gence'den atılan ilk en büyük adımlar oldu. Teşekkür ederim Azad Bey'im. Çok sağ olun. Etraf məlumatına göre. Xatırladaq ki, Azərbaycan Demokratik Respublikasının belə deyək, xilaskarlıq missiyasını həyata keçirən Qafqaz İslam Ordusu ve onun Ali Baş komandanı Nuru Paşa da məhz bu ərazidə Azərbaycan Xalq Cumhuriyyətinin hökumət binasının qarşısında hökumətin nümayəndələri eləcə də xalq tərəfindən böyük sevgi və izdihamla qarşılanmışdır ki, Azərbaycan Demokratik Respublikasının eləcə də Azərbaycanlılar üçün məhz bu ərazi müqəddəs bir yer sayılmaqdadır və biz də Azərbaycan televiziyası olaraq Azərbaycan Xalq Cumhuriyyətinin yaradıcılarını dərin hörmət və ehtiramla yad edirik. Gəncədən bu qədər, buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Xaliq bu gözəl məlumatlara görə və təəssüratlara görə. Bugün Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının proqramında dəyişiklik edilib. Bilet əldə etmiş izləyicilər bugün saat 23:30-dan sonra festivala daxil ola biləcəklər. 28 may müstəqillik günü ilə əlaqədar festival çərçivəsində möhtəşəm konsert proqramı keçiriləcək. Konsert saat 21-də başlayacaq və saat 23-də başa çatacaq. Gün ərzində festival ərazisində hazırlıq işləri aparılacaq. İndi biz festivalın keçirdiyi Dəniz Kənarı Milli Parka birbaşa bağlanırıq. Festivalın 3-cü günü barədə ətraflı məlumat əməkdaşımız Samir Oruç çatdıracaq. Salam Samir, yenidən eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Hazırda biz Baku Crystal Hall'un daxilindəyik, hansı ki burada məktəblərin nümayiş etdirdiyi müxtəlif layihələr təqdim olunur və elə bu dəqiqələrdə professor, Nobel mükafatçısı Aziz Sancar bu layihələrin deməli təklif edən məktəblərlə dialoqlar keçirir, onlardan fikirlər alır. Biz də təbii ki istəyəcəyik ki ondan kiçik də olsa açıqlama ala bilək. Aziz hocam, iyi günlər. Şu anda bizim Azərbaycan televizyonu üçün canlı yayındayız. Teknofest heyecanı nasıl? Neler gördünüz burada? Neler diqqətinizi çəkdi? Çok heyecanlı, çok başarılı gençler gördüm, çok sevindim. Azerbaycan'da olmak nasıl bir duygu, nasıl bir his? Çok duygulandım. Her iki milletten de övünüyorum. Çok sağ olun. Bəli, canlı bağlantımızı burada bitiririk ve qeyd edeyim ki, müsahibimiz Nobel mükafatçısı Profesör Aziz Sancar idi. Bizim bu saatte çatdıracağımız məlumatlar bunlardı. Qeyd edelim ki, bu hissədə məktəblərin təqdim etdikləri müxtəlif layihələr var. Yaşıl enerji, eyni zamanda robototexnika və digər layihələrin məhz biz burada şahid oluruq. Növbəti xəbər saatlarımızda isə onlarla həm söhbət olacaq və bu layihələrin haqqında daha ətraflı məlumatlar təqdim etməyə çalışacaq. Hələlik bizdən bu qədər. Təşəkkür edirik Samir. Digər əməkdaşımız Leyla Abbasova da Teknofest Azərbaycan festivalını izləyənlər sırasındadır. Bizimlə birbaşa bağlantıda onun da çatdıracaqları var. Salam Leyla, eşidirik səni. Salam, hər vaxtınız xeyir. Texnofest Festivalının 3-cü günü davam edir. Aviasiya, Kosmos və Texnologiya Festivalı 3-cü günü Azərbaycanda davam edir və təbii ki, burada stendlərlə yanaşı, pilotsuz uçuş aparatları ilə yanaşı müxtəlif təşkilatların, müxtəlif məktəblərin, universitetlərin də innovativ yenilik olan cihazlar da nümayiş olunur. Biz elə həmin cihazlardan birinin yanındayıq. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Bizim diqqətimizi bu maraqlı belə deyək, ixtira cəlb elədi. Bu ixtira nədir, nədən ibarətdir, məğzi nədir? Öncə özünüzü təqdim edin. Mən
Mən Lalə Qəhrəmanlı Bakı Dövlət Universitetindən əməkdaşıyam və Green Tech komandasının mentoruyam. Bax, burada nə baş verir indi? Bu aparat nəyə hesablanıb? İnnovativ xüsusiyyətləri, üstünlükləri nədən ibarət? Deməli, hal-hazırda təqdim olunan bizim layihəmiz çirkli suların təmizlənməsinə yönəlmişdir. Dənizlərdə olan boyaq maddələrinin, neft məhsullarının, neft qalıqlarının, hər hansı üzvü çirkləndiricilərin parçalanması prosesini effektiv şəkildə həyata keçirmək üçün alternativ enerji mənbəyindən istifadə etmədən günəş enerjisindən birbaşa istifadə etməklə effektiv şəkildə parçalanma prosesini həyata keçirməkdir. Bu aparatın digərlərindən, indiyə qədər olanlardan fərqi nədir? Fərqi ondan ibarətdir ki, biz hibrid nanokatalizatorlar, hibrid quruluşlar almışıq ki, hansı ki parçalanma prosesini effektiv şəkildə günəş şüalarının maksimal dərəcədə udma qabiliyyətinə malikdir ki, parçalanma prosesini çox sürətli şəkildə, effektiv, səmərəli şəkildə həyata keçirdir. Bu cihazın bizim tərəfimizdən hazırlanmışdır. Deməli, məqsəd ondan ibarətdir ki, sənayeyə tətbiq etməmişdən əvvəl biz bunu laborator şəraitdə test edə bilirik ki, hansı dalğa uzunluğunda maksimal udulmaya malikdir, nə qədər effektivliyi əldə edə bilirik. Yəni, digər layihələrdən fərqi ondan ibarətdir ki, sənayeyə tətbiq etməmişdən əvvəl biz bu cihazı laborator şəraitdə test edirik və hər hansı bir material itkisi olmadan daha sonra sənayeyə təqdim edə bilirik. Təşəkkür edirəm, uğurlar sizə işlərinizdə və təbii ki, burada kənd təsərrüfatı sahəsində, sənaye sahəsində, təhsildə və digər sahələrdə innovativ həllər təklif olunur, yeni cihazlar, belə deyək, gənclər tərəfindən təklif olunur. Elə həmin cihazlardan biri də buradadır, bu drondur. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyirli olsun. Özünüzü təqdim edin. Mən Məhəmməd Rəhimov, Qarabağ Qron komandasının kapitanı, eyni zamanda Azərbaycan Dövlət İqtisad Universitetini təmsil edirik. Bax, bu dron nəyə xidmət edir? Üstünlüyü, digərlərindən fərqliliyi nədən ibarətdir? Kənd təsərrüfatı sahəsində istifadəsi üçün hazırlanmışıq. Yəni Agra dronda komandanın adından da bəllidir. Kənd təsərrüfatında bildiyimiz fumigasiya prosesini artıq insan əməyi ilə yox, dron vasitəsilə həyata keçiririk. Çünki belə deyim, insan fumigasiya prosesini yerinə yetirəndə, bitkiləri dərmanlayanda, zərər vericiləri öldürəndə hər hansı bir belə deyim, zəhərlənmə baş verə bilər. Hətta belə statistika göstərir ki, zəhərlənmə halları getdikcə çoxalır. Və biz həmin prosesi dron vasitəsilə yerinə yetiririk ki, insanlar artıq məsafədən o prosesi yerinə yetirə bilsin. Hətta bir də çəkilə bilsəniz, mən göstərə bilərəm sizə. Buyurun, buyurun, göstərin. Bax, bu vasitə ilə burada, yəni insan əməyi olmadan, insan əli dəymədən, təmas olmadan prosesi yerinə yetirir. Bəli, bəli. Yəni gördüyünüz kimi xüsusi mexanizmlə arxada olan bizdə 250-li hələ ki prototipə görə su qabı qoyulub, yəni dərman üçün. Oradan xüsusi mexanizmli motorla gedir fumigasiya aparatına, orada mayı buxara çevirir və buxar vasitəsilə artıq ötürülür, gördüyünüz kimi. Təşəkkürlər, işlərinizdə uğurlar. Bəli, Texnofest festivalının 3-cü gününü yaşayırıq və hər kəs burada innovativ həllər, texnoloji yenilikləri ilə ziyarətçilərə, yenilikləri ziyarətçilərə təqdim edir və onu da deyim ki, Texnofest festivalı 4 gün davam edəcək. Sabah da Texnofest festivalının 4-cü günüdür. Hələlik isə çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Təşəkkür edirik Leyla, ətraflı və maraqlı məlumatlara görə. Azərbaycan Xalq Cümhuriyyətinin 104-cü illiyi mədəniyyət paytaxtımız Şuşada da qeyd edilir. Daha ətraflı əməkdaşımız Elnur Tofiq birbaşa bağlantıda məlumatları çatdıracaq. Buyur Elnur, sənə eşidirik. Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı Azad Qarabağımızdan, Azad Şuşamızdan, mədəniyyət paytaxtımızdan salamlayırıq və elə fürsətdən də istifadə edib bütün xalqımızı Müstəqillik günü münasibəti ilə təbrik edirik. Bəli, bugün Şuşadayıq və Şuşada 30 illik işğaldan sonra öz azadlığına qovuşan torpaqlarımızdan, şəhərlərimizdən biridir və nə xoş ki, bizim halımıza bugün Şuşada da müstəqil Azərbaycanın müstəqilliyini simvolizə edən 3 rəngli Azərbaycan bayrağı, o mübarək bayraq dalğalanmaqdadır. Elə 30 illik işğaldan sonra məhz müstəqil dövlətimizin, güclü dövlətimizin, güclü ordumuzun gücü sayəsində həmin torpaqlar işğaldan azad olundu. Nəinki Şuşada, bugün artıq işğaldan azad olunmuş bütün ərazilərimizin hər birində bayrağımız dalğalanır, üç rəngli bayrağımız dalğalanır və yüksəklərdə dayanır. Müstəqillik elə ərazi bütövlüyümüzü təmin etməkdir. Biz
ərazi bütövlüyümüzdə təmin etdik və inanırıq ki, yaxın gələcəkdə həm Şuşada, həm digər işğaldan azad olunmuş ərazilərimizdə dağılmış həmin şəhərlər, kəndlər, yaşayış yerləri hamısı yenidən bərpa olunacaq və öz əsl sahibləri geri dönəcək və həmin torpaqlarda da müstəqillik günümüz qeyd olunacaq. Şuşadan müstəqillik bayramınız mübarək olsun. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik Xaliq. Biz də vətənin azadlığı müstəqilliyi uğrunda canını fəda edən bütün şəhidlərimizi hörmətlə anırıq. Qazilərimizə can sağlığı diləyirik, sizə isə işlərinizdə uğurlar və müvəffəqiyyətlər diləyirik. Əziz tamaşaçılar, çatdıracaqlarımız bunlar idi. Növbəti buraxışlarda yenidən görüşmək ümidi ilə salamat qalın.